Bismillahir-Rahmanir-Rahim. Salam əziz izləyicilər. Bizim bugünkü mövzumuz Qurban bayramı haqqındadır. Bu müqəddəs Qurban bayramı İslam dininin mühüm bayramlarından biridir. Həmin gün İbrahim Xəlil peyğəmbərin Allah Taala'nın oğlunu İsmaili qurbanğahta kəs əmrinə itaat edib və onu layiqincə yerinə yetirməsi ilə məşhurdur. Bilirik ki İbrahim peyğəmbər Qurani-Kərimdə qeyd olunduğu kimi imtahana çəkilərək imamlıq dərəcəsinə ucalan peyğəmbərdir. Uzun müddət övladın olmaması və qocalıq yaşında övlad sahibi olduqdan sonra onu Allah Tala yolunda kəsilmə əmri də məhz həmin imtahanlardandır. Bu şirin hadisəyə diqqət etsək, bu imtahanın həqiqətən də çətin olmasını anlayırıq. Belə ki, o həzrət Allah Tala'nın əmrini yerinə yetirmək üçün oğlu İsmaili qurban yaha aparır və oğlunun başını Allah yolunda kəsmək üçün bıçağı onun boğazına sürdür. Amma bıçaq kəsmir. Allah Tala'dan nida gəlir: "Ey İbrahim, sən bu ilahi sınaqdan layiqincə çıxdın." də bundan sonra Cəbrayil mələyi vasitəsilə bir qoç göndərir və İsmailin əvəzinə həmin qoçun kəsilməsini istəyir. Məhz bu hadisədən sonra Minadə qurban kəsmək adət-ənənəyə çevrilir. Bundan əlavə xalis bəndənin bu üç çətin imtahandan başı uca və alnı açıq çıxması ilə öz bəndəliyini aləmlərin Rəbbi qarşısında isbat edir. Buna görə də bu gün sevinçli və bayram günü kimi tarixə düşür. Hazırki zamanımızda bəndələrin böyük bir qrupu bu əməli həmişə diri tutmaq xatirinə Allah evini ziyarətə gedir və xüsusən də ənənəyə sadiq qalaraq Mina'da qurban kəsirlər. Allah Taala bu möhtəşəm ziyarəti hər birimizdən qəbul etsin inşallah.